Herkese salam. Artıq 26-sıdır. Ona 15 dəqiqə var. Və aynanın qabağında traktorumuzu gözləyirəm. Görüm nə vaxt gəlir. Səbirsizliklə gözləyirəm. Çünki çox uzun bir zamandır ki gözləyirəm. Nəhayət ki bugün gəlir. Axşama tərəf çəkmişdim. Gecə qaranlıq idi. Bunlar yaxşı görsənmirdi. Gedib bu gülləri gələk yığam ki, ən çox da orada çoxdur, dəhşət çoxdur. Bir də buradan uzunlardan kəsib vazaya qoymaq istəyirəm. O rozoyu da gözüm var, çox gözəldir. Bir də nədir? Buradakı otlar sanki beləcə bir meşədir, yolkalardır. Çox gözəl görsənirlər. Deyirəm, həqiqətən hər biri Allahın yaratdığı çox gözəldir. 13 dəqiqədə gecsə artıq traktorumuz həyata gəldi, çıxdı. Görək hardan başlayır, necə başlayır. Başa saldım, nə etmək lazımdır. Hal-hazırda o küncdən başlayacaq. Zaboru çıxardacaq yerindən. Sonra da bu zonaya keçəcək. Mən də evdəyəm. Nəzarət edəcəm. Nəsə lazım olsa soruşacaq. Qonşumuz gəldi, traktoru gördü. Onun da məhləsində düzləşdirmək lazımdır. Nömrəsini götürür. O taxtalar da qalacaq torpağın altında. Çünki onları buradan çıxartmaq çox güclü pul istəyir. Hardasa da 25 min, 30 min. 10 min 200 manatdır. 20 min 400 manat. 600 manat Azərbaycan pulu ilə. Onları, sadəcə bunları buradan çıxartmaq. Yəni çox başa gəlir. Ona görə qərara gəldik ki, elə altında qalsın. Aynadan çəkirəm, isə ağladı, yatmaq vaxtıdır. Gəldim, yeməyin hazırladım, verdim, yatır. Çox gözəl bir hissdir. Tutası düşdü, onun ver. Güllərim də çıxır bu arada. Təmizlərdi buranı. Traktor batdı, öz-özünə kömək edir, öz-özünü çıxardır.